Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 10-da Gədəbəydə Azərbaycan International Mining Company Limited şirkətinin yeni zavodunun açılışında iştirak etdi. Bildirildi ki, yeni zavodun tikintisinə ötən il başlanılıb. Bu ilin iyununda başa çatdırılıb. Zavodda saatda 100-150 ton filiz emal olunur. Köhnə zavodda filizin tərkibindən 70% qızıl alınırdısa, yeni müəssisədə bu göstərici 85% təşkil edir. İstehsal prosesini izləyən dövlətimizin başçısına məlumat verildi ki, zavodda istifadə olunan texnologiyalar xaricdən gətirilib. Yeni müəssisənin tikinti sahəsi 14,4 min kvadrat metrdir. Burada 32 min unsiya qızıl istehsalı nəzərdə tutulub. Bildirildi ki, Gədəbəy yatağı hələ qədim dövrlərdən məlum olan dəfələrlə mis və nəcib metalların çıxarılması məqsədi ilə istismar edilib. Prezident İlham Əliyev zavodu işə saldı. Azərbaycan Prezidenti müəssisədə yaradılan şəraiti yüksək qiymətləndirdi, tapşırıq və tövsiyələrini verdi.